Uzun illərdir Mərkəzi Bankın sabiq sədri İlman Rüstəmovun biznes imperiyasının tərkib hissəsi kimi təqdim edilən Səbahçıq Səhmdar Cəmiyyətinin deyəsə ciddi maliyyə problemləri yaranıb. AS Politika xəbər verir ki, şirkətin səhmdarlarının 29 iyul tarixinə təyin edilmiş növbədən kənar ümumi yığıncağının gündəliyinə Açıq Səhmdar Cəmiyyətinin aktivlərinin bir hissəsinin satılması məsələsi salınıb. Bura şirkətə aid torpaq sahələri, digər şirkətlərdəki payları və səhmləri daxildir. Xatırladaq ki, rəsmən söz gedən şirkət Elman Rüstəmovun yaxın adamı kimi tanınan Natiq Quliyevə aiddir. Bu biznes imperiyasında həmçinin Honda, Mazda, Qarabağ Taxıl, Biləsuvar Agro, Abşeron, Damazlıq və digər şirkətlərin daxil olduğu barədə məlumatlar var. Bu sırada əlbəttə ki, Rüstəmovun himayə etdiyi deyilən Bank Respublikada aiddir. Yuxarıda qeyd edilən iclasın gündəliyinə nəzər yetirdikdə Səbanın çətin maliyyə durumuna düşdüyünə dair təsəvvür yaranır. Əks halda şirkətin özünün əhəmiyyətli aktivlərini satması səbəbini izah etmək çətindir.